İstanbul sakini Hakan Yıldırım özünü diş həkimi kimi təqdim edərək 4 ön dişini çıxaran fırıldaqçının qurbanı oldu. Hər şey kəskin diş ağrısından əziyyət çəkən kişinin qabla yazılmaq üçün stomatoloji klinikaya zəng etməsi ilə başlayıb, lakin təmizlik işçisi telefona cavab verib, özünü həkim kimi təqdim edərək görüş təyin edib. Fırıldaqçının adı Cemal Şana슬andı. Kişi təyinat üçün gələndə həkim onu qısaca müayinə edib və 4 dişinin çıxarılmasının vacibliyini bildirilib. Zərər çəkmiş reseptlə satılan dərmanları almağa cəhd edərkən fırıldaq açanı üzə çıxarıb. Diplom olmadan belə əməliyyat apardığına görə məhkəmə onu 2 il 5 ay azadlıqdan məhrum edib. Bundan əlavə fırıldaqçı pasiyentə dəymiş zeyana görə kompensasiya da ödəməlidir.